Azərbaycanda baş tutacaq COP29-a fərqli yanaşmalar. Prezident Əliyev deyir ki, bu barədə qərar regional sülh gündəliyinin irəliyə aparılması kontekstində əldə edilib. Qərbdən isə ikili mövqe. Bu tədbir həm sülh üçün uğurlu addım kimi dəyərləndirilir, həm də aylardır davam edən həbs dalğaları fonunda belə bir tədbirin keçirilməsi yanlış addım sayılır. Qərb Azərbaycana yanaşmasında nəyi üstün tutur? Demokratiyanı, insan haqlarının vəziyyətini, yoxsa Ermənistanla sülh müqaviləsinin imzalanmasını? Əslində bu suallara cavab tapmağa çalışıb. Ötən ilin dekabrında Azərbaycanın Prezident Administrasiyasından və Ermənistanın Baş Nazirinin ofisindən yayılmış birgə açıqlamada deyilir. Regionda uzun müddətdir gözlənilən sülhə nail olmaq üçün tarixi imkan yaranıb. Açıqlamanın davamından bəlli olur ki, COP29 tədbirinin Azərbaycanda keçirilməsi üçün xeyirxah addım kimi Ermənistan qonşusunun xeyrinə öz namizədliyini geri götürüb. Azərbaycan da öz növbəsində xeyirxah addım ataraq Ermənistanın Şərqi Avropa qrupundan COP bürosuna üzvlüyünə namizədliyini dəstəklədiyini bəyan edib. Prezident İlham Əliyev özü də bu məsələyə toxunaraq deyib ki, COP29-un Azərbaycanda keçirilməsi barədə qərar regional sülh gündəliyinin irəliyə aparılması kontekstində əldə edilib və bu da ümumiyyətlə COP-un tarixində yeni bir inkişafdır. Bu açıqlamalara söykənərək demək olarmı ki, iki ölkənin sülh imzalaması naminə beynəlxalq tədbirin Azərbaycanda keçirilməsinə güzəşt edilib, hətta 11-ci Bakı Qlobal Forumunun rəsmi açılış mərasimində ünvanladığı müraciətdə Böyük Britaniyanın baş naziri Rişi Sunak da bu hadisəni tarixi fürsət kimi dəyərləndirib. COP29-a qədər sülhün nail olunduğu Cənub Qafqazı görmək daha önəmli hadisə olardı. COP29-la bağlı Azərbaycanı dəstəkləməyə davam edirik. İnanırıq ki, COP29-a qədər Azərbaycanla Ermənistan sülhə nail olacaq. COP29 niyə belə əhəmiyyətli tədbirdir ki, hətta Böyük Britaniya kimi dövlətin baş naziri belə bir mesaj verir? COP-BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflərinin konfransıdır. COP tədbirlərinin məqsədi 197 ölkə rəhbərinin imzaladığı Paris sazişinin tələblərinə əsasən iqlim sisteminə insanın təhlükəli müdaxiləsi ilə birgə mübarizə aparmaqdır. Birləşmiş Millətlər Təşkilatının iqlim qurumu, iqlim dəyişikliyi problemlərinin birgə həll yollarını müzakirə etmək üçün ildə bir dəfə həmin hökumətləri bir araya yığır. Beynəlxalq hüquq müdafiəçiləri hesab edirlər ki, bu tədbirə təkcə sülh üçün deyil, həm də demokratiya və insan haqları sayəsində götürdüyü beynəlxalq öhdəliklərə əməl etməsi ilə bağlı Azərbaycan hakimiyyətinə təsir üçün də fürsət pəncərəsi kimi baxılmalıdır. Əslində, dünya miqyasında önəmli sayılan COP tədbirləri ilk dəfə deyil ki, insan haqlarının pozulduğu ölkələrdə keçirilir. Beynəlxalq İnsan Haqları Təşkilatına görə qismən azad sayılan Kenya, Mərakeş, İndoneziya, Meksika, Peruda və azad olmayan Misir, Birləşmiş Ərəb Əmirliklərində də bu tədbir keçirilib. Yeri gəlmişkən, Azərbaycan da azad olmayan ölkələr sırasındadır. Bu ölkələrdə də COP keçirilərkən insan haqlarına hörmət edilməsi istiqamətində addımlar atılması üçün ABŞ və Avropa liderlərinə müraciətlər olub. BMT İnsan Hüquqları üzrə Ali Komissarlığının və bu təşkilatın İnsan Haqları Komitəsinin hazırladığı sənədlərdə hesabatlarda bildirilir ki, qlobal iqlim dəyişikliyi ilə bağlı görülən işlərin əsas məqsədlərindən biri də insan haqlarına əməl etmək olmalıdır. BMT-nin İnsan Hüquqları Şurası ötən ilin noyabrında Azərbaycanla bağlı hesabata baxdıqdan sonra ölkədə müstəqil media və vətəndaş cəmiyyətinə təzyiqlərin artdığı qənaətinə gəlib. Xüsusilə də jurnalistlər və fəalların həbs edildiyi barədə qeydlər edilib. Azərbaycanda vətəndaş cəmiyyətinə və azad media qurumlarına yönəlmiş növbəti həbs və təqib dalğası ötən ilin yayından başlayıb. Abzas Medianın, Toplum TV-nin, Demokratik Təşəbbüslərə Yardım İctimai Birliyinin, 3-cü Respublika platformasının ofisləri möhürlənib. Həmin dövrdə bu platformaların bəzi əməkdaşları, eləcə də Məclis İnfosaytının rəhbəri İmran Əliyev, hüquq müdafiəçisi Anar Məmmədli və siyasətçi Tofiq Yaqublu da həbs olunublar. Təqib və həbslərə səbəb kimi əsasən qaçaqmalçılıq ittiham əsas gətirilib. Amma həbs edilənlər onlara qarşı sürülən ittihamları qurama sayır, həbslərinin siyasi sifarişlə gerçəkləşdiyini bildirirlər. Beynəlxalq Amnistiya Təşkilatının iqlim siyasəti üzrə müşaviri Ann Harrison, COP29 iqlim samitinin gündəliyinin müzakirəsi üçün keçirilən ilkin iclasdan əvvəl deyib ki, ifadə və dinc toplaşma azadlığı dövlətlər tərəfindən qorunmalı və ona hörmət edilməlidir.
Ancaq bununla belə COP29 ekoloji etirazların dağıdılması və jurnalistlərin həbsi daxil olmaqla insan haqları pozuntularının şok edici rekorduna sahib avtoritar neft ölkəsində keçirilir. Biz COP29 təşkilatçılarını ev sahibliyi edən ölkə ilə insan hüquqlarının təmin edilməsini və vətəndaş cəmiyyətinin bu toplantıda tam, azad və səmərəli iştirakına imkan verməsini təsbit edən saziş imzalamağa çağırırıq. Aprelin 25-də Avropa İttifaqı Parlamentinin Azərbaycanla bağlı qəbul etdiyi qətnamədə də eyni məzmunlu çağırış öz əksini tapıb. Bundan başqa qətnamədə Azərbaycanla enerji sahəsində əməkdaşlığın dayandırılmasına və Bakı ilə bundan sonraki bütün razılaşmalarda siyasi məhbusların azad edilməsi və insan haqlarının vəziyyətinin yaxşılaşdırılmasının əsas şərt kimi qoyulmasına çağırış edilir. Qətnamənin müzakirəsində iştirak edən Avropalı deputatlar hesab edirlər ki, Azərbaycanda BMT-nin tədbirinin keçirilməsi təzad təşkil edir. Siyanitin öldürən mədini qazıran indi zəhərləyib öldürəcək. Onlara görə bir dövlət beynəlxalq təşkilatlar qarşısında insan haqları ilə bağlı götürdüyü öhdəliklərə əməl etmirsə, imza atdığı beynəlxalq konvensiyaları pozursa, bu ölkənin ekologiya sahəsində üzərinə götürdüyü öhdəliklərə və ya imza atdığı sənədlərə güvənmək olarmı? Avropa Parlamentində Azərbaycanla bağlı bu qətnamə qəbul olunduğu vaxt Prezident İlham Əliyev Berlində idi və Avropa İttifaqının lider dövlətinin, Almaniyanın kansleri ilə görüşürdü. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock da görüşlə bağlı deyirdi ki, COP29-un bu il Azərbaycanda keçiriləcəyindən məmnunluq var və Azərbaycan bu tədbir çərçivəsində Almaniyanın dəstəyinə güvənə bilər. İnsan hüquqlarının müdafiəsi olmadan iqlimlə mübarizə işin yalnız yarısıdır. Bunu deyən Birləşmiş Millətlər Təşkilatının qlobal sazişinin sədr müavini Paul Polman Reuters-də yazdığı məqalədə bildirir ki, Azərbaycanda insanlar işgəncələrə, əsassız həbslərə məruz qalırlar və müstəqil məhkəmə sistemindən məhrum olublar. Öz iqtisadiyyatınızı mədən yanacağı üzərində qurmağa davam etdiyiniz halda başqalarını daha yüksək ambisiyalara necə inandıra bilərsiniz? Öz müxalifətinizi zorakılıqla boğduğunuz halda müxtəlif oyunçuları inklüzivlik və güzəş ruhunda necə bir araya gətirə bilərsiniz? Paul Polmanın fikrincə, ixracat gəlirlərinin 90%-ni neft və qazdan əldə edən, hələ üstəlik açıq şəkildə qaz hasilatını artırmaq üçün çalışdığını deyən Azərbaycan hökumətinə COP29 kimi tədbir həvalə edilməklə dünya ictimaiyyətinə yanlış siqnal ötürülür. O hesab edir ki, BMT COP-un ev sahibinə münasibətdə ikili yanaşmaya son qoya və Azərbaycanın iqlim və insan haqları sahəsindəki rekordları ilə bağlı narahatlığını açıq şəkildə ifadə edə bilər. BMT-nin İnsan Haqları Şurasının bu il 55-ci çağırışında çıxışı zamanı BMT İnsan Haqları üzrə Ali Komissarı Volker Türk, Ermənistan və Azərbaycan arasında sülh danışıqlarının insan haqları sahəsində müsbət nəticəyə gətirib çıxaracağına ümid etdiyini deyib. Amma Ali Komissar son aylarda Azərbaycanda həbs edilən vətəndaş cəmiyyəti nümayəndələrinin və müstəqil jurnalistlərin məsələsinə toxunmayıb. Azadlıq Radiosu BMT-nin Azərbaycandakı nümayəndəliyinə və təşkilatın daimi üzv dövlətlərindən Böyük Britaniya və ABŞ-nin Azərbaycandakı səfirliklərinə, o cümlədən Almaniya səfirliyinə suallar ünvanlayıb. Veriliş efirə gedənədək BMT-nin nümayəndəliyindən və Almaniya səfirliyindən cavab almaq mümkün olmayıb. Digər iki dövlət təmsilçilərinin cavabı isə belə olub. İqlim dəyişikliyi problemlərinin həlli istiqamətində açıq cəmiyyətlərin əhəmiyyətini və insan hüquqlarına hörməti təşviq eləməyə davam edərək, inklüzivliyə sadiqliyini yerinə yetirməsinə kömək eləmək üçün Böyük Britaniya öz sədrliyi müddətində Azərbaycanla işləyəcək. Biz Azərbaycan vətəndaş cəmiyyəti üzvlərinin həbslərinin davam etməsindən dərin narahatıq və bir daha Azərbaycan hökumətini haqsız yerə həbs edilən bütün şəxsləri azad eləməyə çağırırıq. İnsan hüquqlarını və əsas azadlıqlarını həyata keçirənlər buna görə həbslə üzləşməməlidirlər. Bu ilin aprelində Prezident İlham Əliyev Almaniya kansleri Olaf Scholz'un dəvəti ilə 15-ci Petersburg iqlim dialoqunun yüksək səviyyəli segmentində iştirak edib. Liderlərin birgə keçirdikləri mətbuat konfransında Alman jurnalist İlham Əliyevə belə bir sual verib. Cənab Prezident, Azərbaycanda insan hüquqları və mətbuat azadlığı ilə əlaqədar fikrinizi bilmək istərdim. Bir neçə kəskin tənqidi yanaşması olan İmran Əliyev adlı jurnalist həbs edilmişdi. İmran Əliyevin ailəsi deyir ki, onun hüquqları pozulur və o hazırda həbsdədir. Bununla əlaqədar nə deyə bilərsiniz? Azərbaycan prezidenti də bu suala belə cavab verib. Bu da Azərbaycan qanunvericiliyinə tam uyğun şəkildə aparılıbdır. İstənilən ölkə öz qanunlarını müdafiə etməlidir
və əgər qanunsuz xaricdən vəsait alan hansısa media nümayəndəsi istintaqa cəlb edilibsə, o demək deyil ki, bizdə media azad deyil. Keçmiş diplomat Emin İbrahimov hesab edir ki, Azərbaycan kimi avtoritar rejimlər adətən bu tədbirlərdən özlərinə müsbət imic yaratmaq məqsədi ilə istifadə edirlər. Qərbin Azərbaycan hakimiyyəti ilə yürütdüyü mülayim siyasətin heç bir nəticəsi olmayacaq. Əsas məsələ odur ki, Azərbaycan hakimiyyəti bu regionda gərginləşən geosiyasi qarşıdurmada hansı addımlar atacaq? Biz görürük ki, iki rejim, Azərbaycandakı və Rusiyadakı avtoritar rejimlər əlbir hərəkət edirlər strateji səviyyədə və bu əlbirlik çərçivəsində bunların atacağı addımlar, xüsusilə Ermənistanla hansısa bir hərbi qarşıdurma olub-olmama ehtimalı, yəni bu məsələlər həll edici rol oynayacaq. Emin İbrahimov onu da əlavə edib ki, regionda yeni situasiyanın yaranacağı təqdirdə Qərb dövlətlərinin Azərbaycana dəstək dolu bəyanatlarının qüvvədə qalacağı sual altındadır. O düşünür ki, hazırda insan haqları və demokratiya məsələsində Avropa liderlərinin Azərbaycan hakimiyyətinə etdiyi güzəşt müharibənin bitməsinə və sülh müqaviləsinin imzalanmasına görədir.